Azərbaycan müstəqillik dövründə mühüm reyalləşlər əldə edib. İndi Azərbaycan regional və qlobal aləmdə mühüm rol oynayan müstəqil dövlətdir. Bu fikirləri Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Richard Morningstar ölkəsinin müstəqillik günü münasibəti ilə keçirilən tədbirdə səsləndirib. Səfir eyni zamanda ABŞ və Azərbaycan arasında günü-gündən inkişaf edən ikitərəfli əlaqələrdən də danışıb. Tomorrow is July 4th. ABŞ öz müstəqilliyini 237 il öncə əldə edib. O gündən bu günə inkişafımız çox olub. Bu baxımdan Azərbaycan da kifayət qədər uğur qazanıb. Məsələn, 25 il bundan əvvəl kim təsəvvür edə bilərdi ki, Azərbaycan BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü olacaq. ABŞ və Azərbaycan əsgərləri çiyin-çiyinə xidmət edəcək və ölkəniz Avropanın enerji təhlükəsizliyini təmin edəcək. Azərbaycan hökuməti adından ABŞ xalqını təbrik edən Maliyyə Naziri Samir Şərifov indiyə qədər iki ölkə arasında müxtəlif sahələrlə bağlı 73 sənədin imzalandığını xatırladıb. Nazir Dağlıq Qarabağ münaqişəsində ATƏT Minsk qrupunun həmsədri kimi ABŞ-ın bu məsələdə mühüm rol oynadığını söyləyib. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev hər zaman Azərbaycan-ABŞ münasibətlərinə xüsusi diqqət yetirmiş. Siyasi, iqtisadi, humanitar və digər sahələrdəki əlaqələrimizin bugünkü səviyyəyə çatmasında müstəsna xidmətlər göstərmişdir. Bugün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin həyata keçirdiyi xarici siyasət iki ölkə arasında əlaqələrin daha da genişlənməsinə, demokratiyanın inkişafına və terrorçuluğa qarşı mübarizədə səylərin artırılmasına böyük töhfə verməklə, xüsusilə iqtisadi və təhlükəsizlik məsələlərini ön planda tutur. Qeyd edək ki, Azərbaycan öz müstəqilliyini əldə etdikdən sonra 1992-ci ildən etibarən ABŞ-la diplomatik münasibətlər qurub. Əhməd Məmmədov, Şakir Qurbanov, Yurt Xəbər.